Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənişi həyata keçirilib. Digər rayon və şəhərlərdə ödəniş həyata keçirildikdə məlumat kanalımıza yerləşdiriləcək. Həmin xəbər haqqında ilk olaraq məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Əmək və əhalinin sosial müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu tərəfindən bu gün Bakı və Abşeron şəhərləri Absheron rayonu üzrə pensiyaların ödənişi həyata keçirilib. Pensiyaların minimum məbləği 1 fevral 2023-cü il tarixindən 240 manatdan 280 manata çatdırılıb. Həmçinin bütün növ pensiyaların 1 yanvar 2023-cü il tarixlərindən 14.7% indeksləşdirilərək artırılması təmin edilib. Fevral ayının pensiyaları yeni artımla verilib. Həmçinin indeksləşdirilmə əsasında yanvar ayına aid pensiya artımı da fevral ayının pensiyasının üzərinə əlavə olunub. Yaxın günlərdə respublikamızın digər bölgələri üzrə pensiyalar, həmçinin düzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları da yeni artımla birgə ödəniləcək. Bu baxımdan kanalımıza abunə olmağı və ilk olaraq həmin xəbəri almağı sizdən xahiş edirik.